Sən 300 dolar versəm Şəkiyə gedir mən üçün Şəki paxlavası alıb gələ bilərsən. Abi az ver qadan almışsan. Qızlar 400-500 versən mənə 100 versən. Sağ olun da. Sənə 100 dolar versəm Şəkiyə gedir mən üçün Şəki paxlavası alıb gələ bilərsən. Yox, işim var hal-hazırda. Başqa yerə gedirəm. Bəs 200 dolar versəm? Hə, olur. Gələndə. Gəldik, tapdıq Şəki paxlavasını. Şəki paxlavası var. 1 kilo Şəki paxlavası verə bilərsiniz. Çox gözəl dadı var. Aldıq və gedirik. Avtobusa çata bilmədiyimizə görə burada qalası oldum.